90% razılaşıla bilər, amma 90% hansı məsələdir? Gəlin elə baxaq biz Azərbaycan və Ermənistan arasında baş verənləri uzun müddət idi ki, 2020-ci ildəki 44 günlük müharibədən sonra danışıqlar gedirdi. Bir çox məsələlər razılaşılmışdı, amma əsas məsələ ilə bağlı razılıq əldə edilməmişdi. Ona görə vaxt uzadılırdı və illərlə bu çəkdi. İndi Rusiya və Ukrayna arasında da müxtəlif o kiçik məsələlər razılaşıla bilər. Hətta atom elektrik stansiyası məsələsi, hansı ki, o qədər də kiçik məsələ deyil, hansı ki, belə deyək də, ciddi şəkildə və eyni zamanda iqtisadi oradakı regionla bağlı məsələ razılaşıla bilər. Amma əsas məsələ nədir? Əsas məsələ Ukraynanın təhlükəsizliyidir. Yəni NATO-nun və yaxud Qərb koalisiyasının Ukraynanın təhlükəsizliyinə zəmanət verməyəcəyinə bağlıdır və Donetsk torpaqları ilə bağlıdır, Donbasla bağlıdır. Yəni Ukraynanın şərqindəki vilayətlərin aqibəti ilə bağlıdır. Bu məsələlər Rusiya və Ukrayna arasında hələlik güzəştsiz məsələlərdir və heç bir liderə indi sərf etmir ki, nə Ukraynada, nə Rusiyada sülhə getsin. Çünki Zelenski çox yaxşı bilir ki, əgər atəşkəs elan ediləcəksə, o istintaqa gələcəkdə cəlb edilə bilər və onun gələcək aqibəti, belə deyək də, bir qədər sual altında ola bilər və nəhayət nəticə etibarilə 3 ildən sonra nə dəyişdi yerdə, yəni faktiki olaraq İstanbul Razılaşmasında da həmin bu məsələlər təklif edilirdi Zelenskiyə. Putin də çox yaxşı başa düşür ki, əgər Ukrayna tərəfi güzəştə getməyəcəksə və mövcud şərtlər altında Rusiya və Ukrayna arasında atəşkəs elan ediləcəksə və yaxud sülh imzalanacaqsa, bu milyonlarla insanın həlak olması fonunda Rusiyanın əldə etdiyi minimal, demək olar ki, heç nədir. Ona görə ki, Rusiya nəinki Ukrayna torpaqlarında, ümumiyyətlə geosiyasi aspektdən məsələlərə baxdıqda biz Finlandiyanın, İsveçin NATO-ya daxil olmasını gördük. Biz NATO-nun Rusiya sərhədlərinə daha da yaxınlaşmasını gördük və s. və s. Ona görə heç bir lider üçün hazırki vəziyyətdə məsələyə nöqtə qoymaq sərf etmir. Buna görə də elə müharibə davam edəcəkdir. Bu arada Orbanın yeni il təbrikində Avropa ilə bağlı bir məqam açıqlandı, arzu, istək bildirildi. Deyir, Avropaya 2026-cı ildə sağlam düşüncəyə qayıtmağı arzuluyuram. Sülhün bərqərar olduğu və Avropanın sağlam düşüncəyə qayıtdığı il olsun, deyir Orban. Amma maraqlıdır, Avropa üçün sağlam düşüncə hazırki şəraitlə qiymətləndirəndə hansıdır Orbana görə? Böyük bir təhlükə var Avropa İttifaqı üçün. Orbana görə fərqlidir məsələ. Həm Slovakiya lideri, həm Macarıstan lideri düşünürlər ki, Avropa Rusiya ilə müharibə etməməlidir və Rusiya Avropanın təhlükəsizliyinə təhdid deyil. Lakin Qərbi Avropa ölkələri, o cümlədən Polşa fərqli mövqeyə sahibdirlər. Onlar məhz Avropanın təhlükəsizliyinin bugün Ukraynada həll olduğuna əmindirlər və buna görə də kifayət qədər ciddi şəkildə silahlanmadadırlar. Öz ordularının sayını, hərbi qulluqçuların sayını çoxaltmaqdadır. Tuskun da bununla bağlı bəyanatı var. Ümumiyyətlə Polşa tərəfi artıq 300 minə yaxınlaşdırır öz ordusunu. Eyni zamanda biz bu halı, bu trendi digər Şərqi Avropa ölkələrində də görməkdəyik. Hər bir halda biz Amerikanın təhlükəsizlik konsepsiyasını da oxusaq, biz Avropanın müxtəlif nəşrlərini də oxusaq, görmüş olar ki, yaxın vaxtlarda Avropa ilə Rusiya doğrudan da üz-üzə qala bilər və ona görə onlar hərbi eskalasiyaya hazırlaşırlar. Hətta bununla bağlı bir çox nəşrlərin də bəyanatları var ki, 2030-cu ilə qədər mütləq şəkildə Avropa və Rusiya arasında müharibə olmalıdır və s. Bu müharibənin davam etməsi hal-hazırda Rusiya və Ukrayna arasında, eyni zamanda Avropa və Rusiya arasında mümkün müharibə ehtimalı əslində Amerika Birləşmiş Ştatlarındakı mərkəzlər üçün sərfəlidir. Çünki Avropa nə qədər başı Ukraynaya qarışıbsa, nə qədər Rusiyanın özünün təhdidi görürsə, hesab edirsə və yaxud zənn edirsə, o qədər Çin və Avropa arasında iqtisadi əlaqələr zəifləyir, o qədər Avropada alıcılıq, belə deyək, qabiliyyəti aşağı düşür və nəticə etibarilə bu qlobal
mal, nəqliyyat və iqtisadi Avrasiyanın orta xəttindəki iqtisadi alverə və kommunikasiyalara çox ciddi şəkildə təsir edir. Hal-hazırda olan bunlardır. Yəni onlar heç də kimsə düşünməsin ki, kiminsə ərazi bütövlüyü uğrunda bir mübarizədir və yaxud hər hansı bir xalqın ədalətli bir müharibəsinə dəstək verməkdir və s. Ortada olan iqtisadi dividendlərin əldə edilməsidir və alver maliyyə qaynaqlarının daha da çox əldə edilməsi və varlanmalıdır. Bunun uğrunda hal-hazırda mübarizə gedir və Rusiya-Ukrayna arasındakı müharibə bir çox hallarda bu mərkəzlərin belə deyək, maraqlarına cavab verir, amma bu müharibə bitəndən sonra da yeni bir hərbi eskalasiya lazım olacaq mütləq şəkildə. Çünki vəziyyət əgər hadisələr belə gedərsə, biz Avrasiyanın şərqində böyük bir siyasi, iqtisadi, hərbi gücə çevrilən Çinin hegemonluğuna şahidlik edəcəyik.